Qoç bürcü. Bazar ertəsi Qoç çətin vəzifə ilə üzləşə bilər və çox şey onun bunu necə həll etməsindən asılı olacaq. Ola bilsin ki, məhz bazar ertəsi Qoçdan hansısa məsələdə yekun qərar vermək və ya həyatına yeni istiqamət verəcək addım atmaq tələb oluna bilər. Beləliklə, bazar ertəsi Qoçun qərarları ölçülməlidir və düşünülməlidir. Axırda bu seçimin nəticələri uzun müddət özünü hiss etdirəcəkdir. Çərşənbə axşamı Qoç istər-istəməz maliyyə vəziyyətinə diqqət yetirməli olacaq. Hadisələr onu buna sövq edəcək. Bəlkə taleyi ona pul mükafatı və ya maaş artımı və ya bəlkə də o qədər də xoş olmayan bir sürpriz atacaq. Bürc ulduzları Qoç bürcünə xəbərdarlıq edir ki, çərşənbə axşamı onun pul kisəsinin vəziyyəti gözlənilmədən tamamilə yaxşılaşa və ya pisləşə bilər, şansınızdan asılı olaraq. Qoçun hərəkətləri itkilərə səbəb olmaması üçün risk almamalı və şübhəli maliyyə əməliyyatlarında iştirak etməməlidir. Çərşənbə günü Qoç üçün əsl musiqi quru faktların və rəqəmlərin dili olacaq, lakin məntiqlə əsaslandırması çətin olan hər şey onun üçün çətin olacaq. Bu səbəbdən ulduz falı ulduzları çərşənbə günü Qoç bürcünə intuisiya kimi etibarsız bir şeyə güvənməyi məsləhət görmür. Amma dəqiq hesablamalar və faktların təhlili onun üçün təəccüblü dərəcədə asan olacaq. Bu günü dəqiq elmlərə, planlaşdırma və maliyyəyə həsr edən qoçlar peşman olmayacaqlar. Çərşənbə günü o çox şeyə qadirdir. Məsələn, hesablarını qaydaya salmaq, büdcə hesablamaq və ya varlanmaq üçün parlaq plan hazırlamaq. Cümə axşamı ulduz falı Qoç bürcünə hobbi, fitness, spa, yemək və ya alış-verişdən asılı olmayaraq özünə və sevdiyi hər şeyə mümkün qədər çox vaxt ayırmağı məsləhət görür. Gün Qoç bürcünü xoş, rahatlaşdırıcı atmosferlə sevindirməyi vəd edir, dünya və özünüzlə harmoniya hiss etməyə imkan verir. Ancaq çox sayda insanın əhatəsində olduqda, bir iş komandasında və ya hətta mehriban bir məclisdə, Qoç özünü yersiz hiss edəcək. Cümə axşamı o, yalnız özü ilə tək qalmaq üçün təlaşdan uzaqlaşmalıdır. Ya da sevdiyi insanla, cümə günü Qoçlar özlərini evdən uzaqda yaxşı hiss edəcəklər. Gün onu ofisinin və ya evinin divarlarının sakitliyində işlə məşğul olmağa sövq etmir. Əksinə, cümə günü Qoç həyatına mümkün qədər çox müxtəliflik gətirməli, əvvəllər olmadığı yerləri ziyarət etməli və yeni təəssüratlar qazanmalıdır. Parkda gəzinti, romantik tanışlıq, qatarın pəncərəsindən və ya təyyarənin pəncərəsindən bayıra baxmaq, bütün bunlar cümə günü Qoçun uşaqlıqda olduğu kimi hisslərini kəskinləşdirəcək, rənglərin parlaqlığını və burada və indi yaşamaq qabiliyyətini qaytaracaq. Şənbə günü Qoç çox güman ki, işlərinin gedişatından tam razı qalacaq. Hadisələr onun planlaşdırdığı kimi inkişaf edəcəyini vəd edir. Bundan əlavə, qeyri-adi bonus, uğurlu alış, tanışlıq, iltifat və ya sevgi dolu baxış kimi xoş sürprizlər və taleyin hədiyyələri istisna edilmir. Başqa sözlə, şənbə günü Qoçun vəziyyətdən şikayət etmək üçün bir səbəbi olması ehtimalı azdır. Buna görə də o, yaxşı əhval-ruhiyyəsini yanında olan hər kəslə səxavətlə bölüşərək, sözün həqiqi mənasında pozitivlik yaymağı bacarır. Bazar günü Qoçlar indi və sonra məişət qayğıları ilə diqqətini yayındıracaqlar. Təkcə ani olanlar deyil, həm də uzun müddət yığılmış və həllini tələb edənlər. Bundan əlavə, sevdikləriniz onun diqqətini çəkmək üçün bir-biri ilə yarışmağa cəhd edə, Qoçdan kömək, anlayış və dəstək tələb edə bilərlər. Qoç bir-birindən ayrıla bilmədiyi üçün bazar günü o, prioritetləri təyin etməli, hansının daha vacib olduğuna və ətrafındakilardan hansının ona həqiqətən ehtiyacı olduğuna dərhal qərar verməli olacaq. Buğa bürcü. Bazar ertəsi gözlənilməz hadisələr Buğa bürcünü dönə-dönə narahat edə bilər, lakin o, emosiyalara boyun əyərək vəziyyəti daha da gərginləşdirəcək. Buğa çətin ki, giləy-güzar və narazılıqla problemi həll edə bilsin, ona görə də bazar ertəsi onun üçün ən yaxşı çıxış yolu taleyə güvənərək dincəlməkdir. Bürc ulduzları deyirlər ki, işlərin öz axarı ilə getməsinə icazə verərək, Buğa bürcü boş yerə narahat olmaqdansa, bazar ertəsi günü daha çox qazanacaq. Necə deyərlər, nə isə dəyişmək istəyirsənsə cəsarətli ol, heç nəyi dəyişdirə bilmirsənsə səbirli ol. Çərşənbə axşamı günü vəziyyət Buğa bürcünü öz maraqlarını müdafiə etməyə məcbur edə bilər və o, bu vəzifənin öhdəsindən kifayət qədər qadirdir. Gün Buğa bürcünə onu haqlı olduğuna inandırmaq imkanı verir, ona görə də çərşənbə axşamı ətrafındakılar onun arqumentlərini həmişəkindən daha diqqətlə dinləyəcəklər. Bürc ulduzları Buğa bürcünə təkcə mübahisəli məsələləri həll etmək üçün deyil, həm də danışıqlar aparmaq və hər hansı layihə və ideyalarını uğurla təbliğ etmək üçün bundan yararlanmağı məsləhət görür. Çərşənbə günü Buğa bürcünün özünə inamla inkişaf edərək işlərinə xələl gətirmək riski daşıyır. Buğanın başqalarının köməyindən imtina etməsini və nəyin ən yaxşı olduğunu özünün bildiyinə inanaraq məsləhətlərə məhəl qoymamasını başqa necə izah edə bilərik?
Bürc ulduzları xəbərdarlıq edir ki, çərşənbə günü buğa nədənsə 100% əmin olsa belə, bu onun əslində haqlı olduğu anlamına gəlmir. Onun təcrübəsi və bacarığı hansısa məsələni həll etmək üçün kifayət etməyə bilər. Ən böyük səhv edə bilməyəcəyini düşünməkdir. Yaxşı, çərşənbə günü diplomatiyanı da unutmamalıyıq. Cümə axşamı buğanın davranışı hadisələrin necə inkişaf etməsindən çox asılıdır. Ulduzlar ona gizli enerji ehtiyatları bəxş edir, lakin bu enerji yalnız fövqəladə rejimdə buraxıla bilər. Beləliklə, əgər cümə axşamı buğa bürcü üçün işdə tələsik işləmək və ya dünyanı xilas etmək kimi super vəzifələr qoymasa, onun ulduz falında laqeydlik və tənbəllik üstünlük təşkil edəcək. Ancaq gözlənilməz bir şey olarsa, buğa adətən bacardıqlarından daha çox şey göstərəcək. Cümə günü ulduz falı ulduzları buğaya evdən kənarda mümkün qədər çox vaxt keçirməyi, məsələn, kafedə mehriban ziyafət təşkil etməyi, təbiətə, kinoya, sirkə getməyi məsləhət görür. Cümə günü ətalətinə qalib gələn buğa buna görə peşman olmayacaq. Gözəl vaxt keçirmək və maraqlı tanışlıqlar etmək şansı var, darıxdırıcı gündəlik həyatınızı rəngləndirməyin vaxtıdır. Cümə günü buğa xatırlamalıdır ki, yaxşı bir gün gündəlik qaydalardan sapmadır, zəngli saatla başlamır və televizorla bitmir. Şənbə günü ulduz falı ulduzları buğaya xəbərdarlıq edir ki, o, vacib məsələlərdə təkcə özünə güvənməməlidir. O, nəinki enerji, həm də təcrübə və ya bilikdən məhrum ola bilər. Bu, şəxsi həyata, cari işlərə və insanlarla münasibətlərə aid ola bilər. Şənbə günü buğa bürcü cəhalətini etiraf etməsə, səhv etmək riski daşıyır. Yeganə düzgün yol başqaları ilə məsləhətləşməkdir. Şənbə günü buğa üçün işdə mütəxəssisdən məsləhət istəmək, məişət münaqişəsində isə müdrik arbitr təyin etmək məqsədə uyğun olacaq. Şənbə günü ulduz falı ulduzları buğaya xəbərdarlıq edir ki, o, vacib məsələlərdə təkcə özünə güvənməməlidir. O, nəinki enerji, həm də təcrübə və ya bilikdən məhrum ola bilər. Bu, şəxsi həyata, cari işlərə və insanlarla münasibətlərə aid ola bilər. Şənbə günü buğa bürcü cəhalətini etiraf etməsə, səhv etmək riski daşıyır. Yeganə düzgün yol başqaları ilə məsləhətləşməkdir. Şənbə günü buğa üçün işdə mütəxəssisdən məsləhət istəmək, məişət münaqişəsində isə müdrik arbitr təyin etmək məqsədə uyğun olacaq. Bazar günü buğa inanılmaz bir inandırma hədiyyəsinə sahib olacaq. Bunun səbəbi onun ardıcıllığı və məntiqi olacaq. O, hər kəsi addım-addım hər hansı bir şeyə inandıra biləcək. Canavar kələmin sağlamlıq üçün faydalı olduğuna, Don Juan, sədaqətin faydalarına və hətta öz müdirlərini. Buğanın maaş artımına ehtiyacı var, ancaq dostlar arasında buğanın bugünkü ağlını səhvən darıxdırıcı adlandırmaq və zarafat hədəfinə çevrilmək olar. Əkizlər bürcü. Bazar ertəsi əkizlər hər zamankindən daha çox dəyişiklik küləyi hiss etmək istəyəcəklər. Onlara maraqlı xəbərlər, hadisələr və ya hava kimi həyatlarına müxtəliflik gətirəcək planlar lazım olacaq. İllərdir görmədikləri insanı görmək istəyə bilər ya da uzaq ölkələrə səyahət etmək haqqında düşünə bilərlər. Amma bütün bunlar o zaman mümkün olacaq ki, əkizlər öz həzin və passivliklərinə qalib gəlsinlər, yeni bir şeyə doğru tək getməyə hazır olsunlar. Heç kimin köməyinə ümid etmədən. Təəssüf ki, bazar ertəsi ətrafınızdakiları sarsıtmaq çətin olacaq. Çərşənbə axşamı əkizlər xəyallarına diqqət yetirməlidirlər, onlar peyğəmbərliyə çevrilə bilər. Və burada məsələ o qədər də mistisizm deyil, gün ərzində istək və emosiyaların vəziyyəti təhlil etməyə mane olmasıdır. Ancaq bilinçaltını aldatmaq daha çətindir, lakin onun zəif səsi adətən yalnız gecələr yuxuda eşidilir. Çərşənbə axşamı əkizlərin intuisiyası son həddə yüksələcək və şuuraltının səsi xüsusilə yüksək səslə eşidiləcək. Buna görə ulduz falı ulduzları əkizlərə xəyallarını dinləməyi və gün ərzində hər hansı bir istəyirəm və ya istəmirəm diqqət yetirməyi məsləhət görürlər. Onlar şıltaqlıq deyil, əvvəlcədən xəbər ola bilər. Çərşənbə günü əkizlər bürcü pozulma riski ilə üz-üzədir. Ən sadə işi belə öz üzərinə götürmək onlar üçün asan olmayacaq. Buna görə də uzaq bir çəkməcəyə kənara qoyula biləcək hər şeyi məmnuniyyətlə qoyacaqlar. İşlər onlardan aktiv müdaxilə tələb edərsə, əkizlər onlara çaşqınlıq və xaos gətirə bilər. Bununla belə, əkizlərin fiziki vəziyyəti deyil, pessimist ruhi münasibəti günahkardır. Bürc ulduzları vəd edirlər ki, əkizlər üçün çərşənbə günü özlərini silkələmək və mopları dayandırmaq kifayətdir və bugün onlar üçün yaxşı fürsətlər açacaq. Cümə axşamı əkizlərin həyatında istənilən qəzalar, o cümlədən əkizlərin xoşuna gəlməyəcək qəzalar mümkündür. Sınıq saata görə gecikmək, yanmış omlet, taytda qırış, heç bir yerdən yaranan mübahisə. Bütün bunlar və daha çoxu bu gözlənilməz gündə əkizləri gözləyə bilər.
Anlaşılmazlıqları minimuma endirmək üçün ulduz falı əkizlər bürcünə başlarını daha az buludlarda saxlamağı və onları əhatə edənlərə diqqət etməyi məsləhət görür. Əkizlər təşkilatlanaraq arzu olunmaz sürprizlərə son qoyacaq, qapını yalnız xoş sürprizlər üçün açıq qoyacaqlar. Cümə günü əkizlərin münasibətlərinin gücünün yoxlanılması şansı var, bu həm iş təmaslarına, həm də yaxınlarınızla münasibətlərə təsir edə bilər. Gün münaqişə vəziyyətlərinə səbəb olacaq və əkizlər kəskin döngələrdən keçmək istəsələr, bütün diplomatik qabiliyyətlərini ortaya qoymalı olacaqlar. Bürc ulduzları əkizlər bürcünə xəbərdarlıq edir ki, cümə günü başqalarını nə qədər tənqid etmək istəsələr də heç bir halda bunu etməməlidirlər, əks halda nəticə onları üzür. Şənbə günü əkizlər üçün çox səy göstərməsələr də işlər yaxşı gedəcək. Bu, əkizlərin istəklərinin imkanları ilə üst-üstə düşəcəyi bir neçə gündən biridir. Mümkündür ki, taleyin əkizləri xoş sürpriz, romantik görüş və ya gözlənilməz pulla sevindirəcək. Əkizlər bürcü böyük bir layihə və ya mühüm söhbət planlaşdırırdısa, şənbə planlarını həyata keçirmək vaxtıdır. Onlar üçün günün şüarı belə olmalıdır: yolda olmaqdan qorxma, yerində qalmaqdan qorx. Bazar günü əkizlər üçün onu maliyyə məsələlərinə həsr etmək üçün əla gündür. Birdən onlarda mühasib istedadı oyana bilər ki, bu da onlara öz gəlir və xərclərini hər tərəfli hesablamağa imkan verir. Əkizlər bürcü bazar günü qəfildən bank hesabında nəyinsə səhv olduğunu aşkar etsə belə, vəziyyəti öz xeyrinə çevirərək vəziyyəti düzəldə biləcəklər. Əgər pulla hər şey qaydasındadırsa, əkizlər onların məbləğini azaltmayacaq. Bazar günü onlar qənaət etməyə qərarlıdırlar. Xərçəng bürcü. Bazar ertəsi xərçəng bürcündə soyuqqanlılıq, qətiyyət və işgüzar yanaşma üstünlük təşkil edəcək. Həyatın istənilən sahəsində o, praktikliyi və ambisiyaları rəhbər tutacaq. Bu münasibət sayəsində bazar ertəsi günü xərçəng ona tapşırılan hər hansı bir işdə əla iş görəcək. Bazar ertəsi etməməli olduğu tək şey yaradıcılıqdır. Gün xərçəngi adi haldan kənara çıxmamağa meyilləndirir. Buna görə də bazar ertəsi hər hansı sınaq cəhdləri ən pis halda zərərli, ən yaxşı halda isə səmərəsiz olacaq. Çərşənbə axşamı xərçəngin dejavu kimi az öyrənilmiş bir fenomenlə qarşılaşma şansı var. Ətrafında baş verən bəzi hadisələrin əvvəllər baş verdiyini, artıq hansısa yad gördüyünü və hansısa vəziyyətin ona tanış olduğunu hiss edə bilər. Səbəb odur ki, bugünkü ulduz falı xərçəng bürcünə güclü intuisiya və baş verənləri təxmin etmək bacarığı verir. Bu keyfiyyətləri sayəsində xərçəng hadisələrin inkişafını təxmin edə bilir və intuitiv yanaşma tələb edən məsələlərdə, eləcə də psixologiya və insanlarla ünsiyyətdə özünü sübut edə bilir. Çərşənbə günü xərçəng ulduz falı parlaq emosiyalarla dolacaq. Gün ona canlı təxəyyül bəxş edir. Bunun sayəsində xərçəng özünü yaradıcılıqda ifadə edə biləcək. Ancaq ulduzların ona vəd etdiyi əsas şey hisslərin kortabiliyidir. Çərşənbə günü xərçəng bütün ehtiraslar burulğanını yaşaya bilər. Hər şey səbəb ola bilər: təbəssüm, görüşə dəvət, öz fantaziyaları və ya kiminsə işarəsi. Xərçəng günü göy qurşağının bütün rəngləri ilə rənglənəcək və bütün bunlar onun ürəyinin döyünməsini sürətləndirən təcrübələr sayəsində. Cümə axşamı ulduz falı ulduzları xərçəngə virtual reallığın fantastik dünyasına qərq olmağı məsləhət görür. Matrifə səyahətə başlamaq üçün xərçəngə maraqlı bir kitab açmaq və ya filmə bilet almaq kifayətdir. Cümə axşamı xərçəngə verdiyi canlı təxəyyül qalanı yerinə yetirəcək. Xərçəng mövcud olmayan, lakin o qədər də real dünyaları düşünməkdən əsl həzz alacaq. Bu, ona gündəlik işlərə ara verməyə və müsbət enerji ilə doldurulmasına kömək edəcək. Üstəlik, gün hələ də onu konkret problemləri həll etməyə meyilləndirmir. Cümə günü xərçəng ətrafda deyilənlərə diqqətlə qulaq asmalıdır. Ətrafındakıların söhbətlərindən özü üçün maraqlı bir şey öyrənə bilər, məsələn, məlumat və ya dəyərli ideya. Bundan əlavə, ulduz falı ulduzları deyirlər ki, cümə günü xərçəng məsləhətini laqeyd qoymamalı və ya daha çox təklif olunan köməyi rədd etməməlidir. Ona uğur qazanmağa kömək edəcəklər. Başqa sözlə, cümə günü xərçəngin uğurunun açarı onun şəxsi səyləri deyil, ətrafındakıların köməyi və köməyidir. Şənbə günü xərçəng oxumaq, zehni iş və planlaşdırmaq üçün ən yaxşı gün deyil, o, çoxlu səhvlər edə bilər. Xərçəng hələ də başı ilə işləmək məcburiyyətindədirsə, əməyinin bəhrəsini hələlik heç kimə göstərməmək daha yaxşıdır. Üstəlik, bugünün planlarını dərhal həyata keçirməyə çalışmamalısınız. Çox güman ki, bu planlar reallıqdan çox uzaqdır. Ən yaxşı halda onların üzərində hələ də işləmək lazımdır. Yaxşı, ən düzgün qərar bu günü bir növ yaradıcılığa həsr etmək olardı. İnanın, peşman olmayacaqsınız. Bazar günü xərçəng hər hansı qərarını, ideyasını və ya layihəsini düzgün əsaslandırmalı olacağına hazır olmalıdır.
Ətrafınızdakılar sizin sözünüzü qəbul etməyə meylli olmayacaqlar və hətta xərçəngin yoluxucu duyğuları və ya onun natiqlik bacarığı istənilən effekti verməyəcək. Xərçəng üçün bugünkü uğurun resepti məntiq və yalnız məntiqdir. O, fikirlərini addım-addım izah etmək və hər hansı sözünün doğruluğuna başqalarını inandırmaq üçün təqdimat kimi bir şey hazırlamalı olacaq. Şir bürcü. Bazar ertəsi şir bürcü ünsiyyətdə son dərəcə diqqətli olmalıdır. Anlaşılmazlıqlar və münaqişələr mümkündür. Elə bir gündür ki, şir bürcündən narazılığını bildirmək, onu tənqid etmək və ya sadəcə olaraq nədəsə nöqsan tapmaq istəyən yaxşı insanlar mütləq olacaq. Bazar ertəsi Leo təhqir və mübahisə istəmirsə, ən etibarlı taktika diplomatiyanı işə salmaq və münaqişəni qönçədə sıxaraq hücumdan uzaqlaşmaqdır. Çərşənbə axşamı situasiyanın şir bürcünə əldə edilmiş mərhələlərdə möhkəmlənmək və ya hətta irəliləmək imkanı verəcək gündür. Bürcün ulduzları şir bürcünə bütün sahələrdə, biznes və karyeradan tutmuş sevgiyə qədər əlverişli şərait, eləcə də planlarını həyata keçirmək üçün kifayət qədər enerji və sıçrayış qabiliyyəti vəd edir. Uğurlar buna layiq olanların çoxudur. Bu ifadə Aslanın çərşənbə axşamı üçün şüarına çevrilməlidir. Əgər Leo taleyin lütfünü axtarmaq istəmirsə, bu onun seçimidir. Ancaq cazibədar perspektivlərdən imtina edərək yalançı daş olmağa dəyərmi? Çərşənbə günü şir bürcünün bəzi məsələlərdə qalib gəlmək şansı olacaq. Bu, layihənin uğurla başa çatması, sevgidə qələbə və ya mübahisədə üstünlüyü əldə etmək imkanı ola bilər. Bürc ulduzları Leo'ya nəinki əldə edilmiş mərhələlərdə möhkəmlənmək, həm də rəqibləri sıxışdıraraq irəliləmək üçün bundan yararlanmağı məsləhət görür. Bugün iddialı planlar qurmaq, istədiyinizə nail olmaq və karyera qurmaq üçün idealdır. Cümə axşamı ulduz falı Aslanın başqalarına güvənməyə məcbur olduğu hər hansı bir işlə məşğul olmağı məsləhət görmür. Könüllü və ya istəmədən ətrafındakılar onu ruhdan salmağa qadirdirlər. Bu, şir bürcünün cümə axşamı istər iş, istərsə də şəxsi həll etməli olduğu istənilən vəzifə və məsələlərə aiddir. Gün ərzində işlərin rəvan getməsi üçün şir bürcü dünyada yalnız bir insana arxalanmalıdır, özünə. Yaxşı, koordinasiya edilmiş kollektiv fəaliyyət tələb edən layihələr daha sonra təxirə salınmalıdır. Cümə günü şir dərhal bir şeyə yaradıcı maraqla alovlana bilər və özü də başqalarına duyğuları yoluxdurmağı bacarır. Ola bilsin ki, cümə günü o, yeni bir hobbi və ya romantik tanışlıq inkişaf etdirəcək və ya bəlkə də Leo özü hansısa layihə üçün ilham mənbəyi olacaq. Gün ona marağı artırır, şir sadəcə marağını təmin etmək üçün dağları yerindən tərpətməyi bacarır. Düzdür, ulduz falı onu xəbərdar edir ki, bugünkü hobbilər çətin ki, davamlı olacaq, qidalanmasalar tez sönə bilərlər. Şənbə günü Leo başqalarının rəğbətini qazanmaq üçün praktiki olaraq heç nə etməməlidir. Onlar artıq onun tərəfində olacaqlar. İşdə, dostluqda, sevgidə şir bürcünə tələbat çox olacaq. Bürc ulduzları ona bugünü yeni əlaqələr qurmaq, kiminsə dəstəyini almaq, komandaya qoşulmaq, layihəni tanıtmaq, kiminsə nəyisə etməsini və ya etməməsini xahiş etməklə keçirməyi məsləhət görür. Şir bürcünün şənbə günü fikirləri cəlbedici görünəcək və sözləri inandırıcı olacaq, ona görə də istədiyi nəticəyə arxalana bilər. Bazar günü Aslanın müşahidəsi və düşüncəsi şübhə etmədiyi yüksəkliklərə çata bilər. Onun intuisiyası və məntiqi eyni dərəcədə aydın şəkildə işləyəcək, Leo'ya hər şeyin mahiyyətinə nüfuz etməyə və Sherlock Holmes kimi hərfi mənada sıfırdan düzgün nəticələr çıxarmağa imkan verəcəkdir. Nəticədə ətrafdakı insanlara elə gələ bilər ki, şir onların fikirlərini oxuyur. Bazar günü o, ətrafdakılar haqqında gizlətməyə çalışdıqları bir neçə faktı təsadüfən öyrənə bilir. Qız bürcü. Bazar ertəsi işdəki qız bürcünün vəziyyətin ustası kimi hiss etmək üçün hər şansı var. Bütün ipləri əlində tutaraq vəziyyəti idarə edəcək. Bu, ona məqsədlərinə çatmağa kömək edəcək, lakin qız bürcünün özünə məxsus tutumu var. Bugün ulduzların ona meyl etdiyi sərtlik və dözümsüzlük. Bazar ertəsi qız bürcü digər insanların fikirlərini dinləməyə meyilli olmayacaq və onların planları təhdid olunarsa, münaqişəyə girməkdən çəkinməyəcəklər. Başqaları ilə münasibətləri korlamamaq üçün o, daha çevik olmalıdır. Bir məqsədə çatarkən bütün vasitələrin yaxşı olmadığını xatırlamalıdır. Çərşənbə axşamı qız bürcünün harada olmasından asılı olmayaraq insanlarla ünsiyyətə həsr etməli olduğu gündür, işdə, yolda və ya evdə. Onun ünsiyyət bacarıqları əla olacaq, ona problemləri asanlıqla həll etməyə, inandırmağa və yeni tanışlıqlar qazanmağa imkan verəcəkdir. Çərşənbə axşamı qız bürcü üçün həm romantik, həm də işgüzar əlaqələr daha asan olacaq.
Əgər o karyera qurmağı planlaşdırırsa, doğru insanların dəstəyini almaq şansı olacaq. Lakin qız bürcü hələ də subaydırsa, çərşənbə axşamı romantik tanışlıq edə bilər. Çərşənbə günü ulduz falı qız bürcünə yaxşı fürsətlər təqdim edir. Lakin onları əldən verməmək üçün o çox tez hərəkət etməli və düşünməli olacaq. Çox güman ki, vəziyyət ondan məharətlə və qeyri-ənənəvi hərəkət etməyi tələb edəcək və qız bunun üçün bütün lazımi keyfiyyətlərə sahib olacaq. Ünsiyyətçilik, sürətli reaksiya və macəralı bir zolaq. Bütün bunlar çərşənbə günü qız bürcünə başqalarının rəğbətini qazanmağa və istənilən hadisəni öz xeyrinə çevirməyə kömək edəcək, hətta mənfini də inamlı artırıya çevirəcək. Cümə axşamı qız bürcü başqalarının hücumları və nagging obyekti olmaq riski daşıyır. İlk növbədə bu uzaq tanışlara və həmkarlarına aiddir, lakin mümkündür ki, hətta sevilən birindən və ya ən yaxşı dostlarından belə qız bürcü cümə axşamı öz tənqid payına qulaq asmalı olacaq. Ola bilsin ki, onun ətrafında kimsə onun sözlərindən, görünüşündən və ya iş məhsuldarlığından narazı qalacaq. Kim olursa olsun peşman olacaq. Əgər qız bürcü cümə axşamı günü düzgün qəzəblənsə, o bir söz üçün cibinə əl uzatmaz və cinayətkarı dəf edə bilər. Cümə günü ulduz falı ulduzları qız bürcünə təhsil, peşəkar səviyyələrinin yüksəldilməsi, zehni iş və planlaşdırma ilə bağlı məsələlərdə yaxşı fürsətlər təqdim edir. Gün ideyaları həyata keçirməyə başlamaq üçün çox yaxşı deyil, lakin onları yaratmaq üçün idealdır. Cümə günü qız bürcünün düşündüyü planlar praktik olacaq və uğur qazanmaq şansı yüksək olacaq. Beləliklə, qız bürcü hətta yuxularında belə dəftəri və qələmi ilə ayrılmamalıdır. Parlaq bir fikir onun başına gəlsə. Qız bürcü bu günü ən çətin vəzifələr haqqında düşünməyə və gələcək üçün planlar qurmağa həsr etməlidir. Bu, onun üçün ən yaxşı nəticə verəcəkdir. Amma layihələrin həyata keçirilməsi o qədər də rəvan getməyə bilər, ona görə qız bürcü vacib işləri belə öz üzərinə götürməməlidir. Gün ona analiz etmək, həmçinin mürəkkəb, dahiyənə sxemlər qurmaq bacarığı verir. Bunun sayəsində şənbə günü qız bürcü istənilən problemin həllini tapa bilir və onun gələcək planları Çin səddin kimi hərtərəfli, qlobal və etibarlı olacaqdır. Bazar günü qız bürcünün başqaları ilə münasibətləri son dərəcə qarışıq ola bilər. Həm də ona görə ki, intuisiya ona eyni insan haqqında bir şey deyə bilər, amma məntiq və faktlar ona tamamilə fərqli bir şey deyə bilər. Qız bürcünün təmaslarını tamamilə itirməməsi üçün bazar günü ilk növbədə ürəyinin səsinə qulaq asmalıdır. Bu ona kimin dost olduğunu və kimin sadəcə dost kimi görünməyə çalışdığını söyləyəcək. Tərəzi bürcü. Bazar ertəsi ulduz falı tərəzi bürcünə xəbərdarlıq edir ki, onlar daxili zəiflik və özünə inamsızlıq hiss edə bilərlər. Tərəzilər bu hissi məsuliyyətli məsələlərdə, eləcə də qərar qəbul edərkən yaşaya bilirlər. Nahara nə bişirmək və ya nə geyinmək kimi ən sadə suallar belə bazar ertəsi tərəzi bürcünün ruhunda ziddiyyətli emosiyalar fırtınasına səbəb ola bilər. Beləliklə, bugün üçün tərəzilərə məsləhət, ya şübhələrin öhdəsindən gəlmək üçün iradə səyi ilə, ya da bütün mübahisəli məsələlərdə başqaları ilə məsləhətləşin. Daha yaxşı, əlbəttə ki, birinci seçimdir. Çərşənbə axşamı tərəzi bürcündə olan ulduzlar kifayət qədər ziddiyyətli bir nümunə meydana gətirirlər. Bir tərəfdən tərəzilər güc və enerji ilə dolu olacaqlar, bunun sayəsində hətta ən çətin işin öhdəsindən gələ biləcəklər. Bununla belə, eyni zamanda gün onlara asan yollar vəd etmir. Əksinə, yalnız çətinlikləri və maneələri dəf etməklə tərəzilər ən yaxşı tərəflərini göstərə biləcəklər. Odur ki, tale çərşənbə axşamı onların qarşısına bir maneə qoyarsa və ya onlardan bütün güclərini sərf etmələrini tələb edərsə, üzülməyin. Bu, tərəzilərin güclü potensialını tam reallaşdıra və uğur qazana biləcək yeganə yoldur. Çərşənbə tərəzi bürcünün istənilən, hətta ən möhtəşəm planları təhlükəsiz həyata keçirə biləcəyi gündür. Bürcün ulduzları tərəziyə iddialı işlərdə uğur qazandırır. İşdə, sevgidə və həyatın digər sahələrində tərəzilər çərşənbə günü qlobal layihəyə başlasalar, peşman olmayacaqlar. Zaman keçdikcə planları gerçəkləşəcək və nəticə gözləntilərdən yüksək olacaq. Buna görə də tərəzi xırda-xırda vaxt itirməməli və bu günü adi gündəlik qayğılara həsr etməlidir. Xəyal etməkdən və cəsarət etməkdən qorxmayın, sizi yeni üfüqlər gözləyir. Cümə axşamı ulduz falı ulduzları tərəzi üçün əla bir gün xəbər verir. Onlar liderlik keyfiyyətlərini və başqalarına qalib münasibət nümayiş etdirə bilirlər. Üstəlik, yollarında nə qədər çox çətinlik olsa, bir o qədər yaxşıdır. Tərəzilər döyüş həyəcanına girə, rəqiblərini yoldan uzaqlaşdıra və maneələri dəf edə bilirlər. Bürc ulduzları cümə axşamı tərəzi bürcünə xırda işlərə vaxt itirməməyi, ən böyük potensial gördükləri işlərlə məşğul olmağı məsləhət görür.
Onların partlayıcı enerjisi və qətiyyəti uğura doğru bir addım atmağa kömək edəcək. Ancaq bir şərt var, bugün mənfilik və qıcıqlanmaya tab gətirə bilməzsiniz, əks halda bütün şiddət enerjiniz sizə qarşı çevriləcək. Cümə günü tərəzilərin bir yerdə oturması sadəcə olaraq kontrindikedir. Həyat onlardan yeni hadisələr, duyğular, təəssüratlar və mümkün qədər qanda adrenalin tələb edir. Bürc ulduzları cümə günü tərəziyə iki şeyə olan həvəsini cilovlamamağı tövsiyə edir: hərəkət və ünsiyyət. Fitness dərsləri, alış-veriş, səhər qaçışı, yeni tanışlıqlar, bütün bunlar onlar üçün sadəcə həyati əhəmiyyət daşıyır. Ola bilsin ki, cümə günü tərəzilər ekstremal idmanla və ya yad adamla flört etməklə əsəblərini qıdıqlamaq istəyəcəklər. Niyə də yox? Əsas odur ki, vəziyyətə və özünüzə nəzarəti itirməyin. Şənbə başqaları ilə əməkdaşlığın tərəziyə istənilən işdə ən böyük uğur gətirəcəyi gündür. Prinsipcə, onlar müstəqil şəkildə öz təhlükələri və riskləri ilə hərəkət edə bilərlər, lakin komandada əlaqələndirilmiş hərəkətlər yaxşı stimul rolunu oynayacaq və məqsədlərinə daha tez və daha yaxşı nəticələrlə nail olmağa imkan verəcəkdir. Ümumiyyətlə, tərəzilər şənbə günü ən yaxşısını ətrafdakı insanlardan gözləməlidirlər. Ola bilsin ki, onlardan biri maraqlı fikir atsın, dəyərli məsləhətlər versin və ya müsbət xəbərlər paylaşsın. Bazar günü tərəzilər işgüzar məsələlərlə məşğul olacaqlar. O dərəcədə ki, nəsə onların nəzarətindən çıxsa, bunu şəxsi təhqir kimi qəbul edə bilərlər. Ümumiyyətlə, praktik problemlərə emosional və həddindən artıq kəskin reaksiya bugünün zəng kartına çevrilmək riski daşıyır. Xüsusən də tərəzi bürcünə ətrafdakıların öz öhdəliklərindən yayındığı görünsə, bazar günü heç kimin tərəqqi yolunda əyləc olmasına icazə verməyəcəklər. Əqrəb bürcü. Bazar ertəsi əqrəb onun səsini aydın eşidirmiş kimi görünsə belə intuisiyasına etibar etməməlidir. Təəssüf ki, maksimum şans odur ki, əvvəlcədən xəbərdarlıq yalan olacaq və bazar ertəsi bir impulsun təsiri altında edilən hər hansı bir hərəkət əqrəbi yanlış istiqamətə aparacaq. Bürc ulduzları gün ərzində əqrəb bürcünə daxili səsinə, bəxtinə və digər efemer məsələlərə güvənməyi məsləhət görmür. Yalnız məntiq, dəqiq hesablama və nə etdiyini hərtərəfli başa düşmək ona istənilən nəticəni təmin edə bilər. Çərşənbə axşamı günü əqrəb üçün şanslı şanslar gətirir, lakin çox şey onun onlardan yararlana bilməyəcəyindən asılı olacaq. Fakt budur ki, bugün üçün ulduz falı ona enerji və yaxşı reaksiyalar bəxş etmir, lakin hadisələr sürətlə inkişaf edə bilər, əqrəbdən tez qərarlar qəbul etməyi tələb edir. Buna görə də çərşənbə axşamı əqrəb üçün məsləhət sadədir. Özünüzü silkələyin, aktiv hərəkət edin və bütün günü yaxşı formada olmağa çalışın. Yalnız bundan sonra o, odlu quşu quyruğundan tuta biləcək. Çərşənbə axşamı günü əqrəb üçün şanslı şanslar gətirir, lakin çox şey onun onlardan yararlana bilməyəcəyindən asılı olacaq. Fakt budur ki, bugün üçün ulduz falı ona enerji və yaxşı reaksiyalar bəxş etmir, lakin hadisələr sürətlə inkişaf edə bilər, əqrəbdən tez qərarlar qəbul etməyi tələb edir. Buna görə də çərşənbə axşamı əqrəb üçün məsləhət sadədir. Özünüzü silkələyin, aktiv hərəkət edin və bütün günü yaxşı formada olmağa çalışın. Yalnız bundan sonra o, odlu quşu quyruğundan tuta biləcək. Çərşənbə günü əqrəb hansısa məsələdə seçim etməli olacaq. Bəlkə də bu sual onun üçün vacib görünməyəcək, amma ulduz falının ulduzları xəbərdarlıq edir. Gələcək taleyində çox şey qərarın nə olacağından asılıdır. Buna görə də bugünkü seçimi edərkən əqrəb keçici duyğulara, kənar məsləhətlərə və xüsusən də başlara və quyruqlara etibar etməməlidir. Yalnız məsələyə düşünülmüş və məsuliyyətlə yanaşdıqda heç nəyə peşman olmayacaq. Cümə axşamı əqrəb bürcünün fərqli xüsusiyyəti özünə inamsızlıq və sonsuz tərəddüd ola bilər. Bu münasibətə görə əqrəbin iki paltardan yalnız birini seçmək tələb olunsa belə, cümə axşamı günü hər hansı bir qərar verməsi çətin olacaq. Vəziyyət ondan tez hərəkət etməyi tələb edərsə, əqrəb ilişib qalmaq və ya tələsik addım atmaq riskini daşıyır. Bunun baş verməməsi üçün o, cümə axşamı soyuqqanlılığını qorumalıdır. Daha yaxşısı, məsuliyyətli addımlardan çəkinin. Cümə günü əqrəbin başqaları ilə fikir ayrılığı ola bilər. Dostları və sevdikləri ilə belə ümumi dil tapmaq onun üçün asan olmayacaq. Səbəb əqrəbin kateqorik münasibəti və güzəştə getmək istəməməsi ola bilər. Ancaq belə olmasa belə, əqrəb cümə günü səbir və diplomatiya möcüzələrini göstərməlidir. Axı, mübahisə əsaslı deyilsə, niyə təslim olmayaq? Bu, bütün günü nəticəsiz klassik sualda keçirməkdən daha yaxşıdır. Kim günahkardır və mən nə etməliyəm? Cümə günü əqrəbin başqaları ilə fikir ayrılığı ola bilər.
Dostları və sevdikləri ilə belə ümumi dil tapmaq onun üçün asan olmayacaq. Səbəb əqrəbin kateqorik münasibəti və güzəştə getmək istəməməsi ola bilər. Ancaq belə olmasa belə, əqrəb cümə günü səbir və diplomatiya möcüzələrini göstərməlidir. Axı, mübahisə əsaslı deyilsə, niyə təslim olmayaq? Bu, bütün günü nəticəsiz klassik sualda keçirməkdən daha yaxşıdır. Kim günahkardır və mən nə etməliyəm? Şənbə günü əqrəb bürcü işdə uğur vəd edir, lakin bunun günahkarı kor şans olmayacaq. Ulduzlar əqrəbi əzmkarlıq, aktivlik və maneələri uğurla dəf etməyə və demək olar ki, hər hansı bir öhdəliyi götürməyə imkan verəcək bütün keyfiyyətlər bəxş edir. Şənbə günü çox etibarsız və çaşdırıcı layihələr belə əqrəbdən asılı ola bilər. Və hamısı ona görə ki, o iki sualın dəqiq cavabını biləcək, nə etmək lazımdır və ən əsası necə? Bazar günü əqrəbin insanlar üçün cazibə mərkəzi olmaq şansı var. Ətrafındakılar problemləri, sevincləri, qayğıları ilə onun yanına gələcək və bir çox hallarda əqrəb öz iştirakı və ya dəstəyi ilə onlara real yardım göstərə bilir. Bürc ulduzları ona bazar günü insanların işlərinə qarışmaqdan utanmamağı məsləhət görürlər. Təbii ki, ondan bunu etmək istənilirsə. Əqrəbin altruizmi mükafatlandırılacaq, bəlkə də bu fəaliyyət sayəsində o ruh yoldaşı ilə görüşəcək. Oxatan bürcü. Bazar ertəsi qoroskop ulduzları Oxatan bürcünə qısa bir gün istirahət etməyi, təlaşdan uzaqlaşmağı və özünüzə qulluq etməyi məsləhət görür. Onsuz da işləri düzgün şəkildə həll edə bilməyəcəksiniz, ona görə də adətən vaxtınız olmayan hər şeylə özünüzü rəftar edin. Gözəllik salonuna getmək, fitness, alış-veriş, bazar ertəsi bu şıltaqlıq deyil, təzə təəssüratlar, pozitivlik və yeni güc qazanmaq üçün bir yoldur. Biraz egoist olun, özünüzə həmişəkindən daha çox pul xərcləyin. Bazar ertəsi üçün əsas məsləhət budur. Yaxşı, Oxatan gecəni sevilən insanla və ya dostları ilə keçirməlidir. Çərşənbə axşamı ulduz falı Oxatan bürcünə rutin və gündəlik təlaşdan mümkün qədər uzaqlaşmağı məsləhət görür. İstək varsa, bu müxtəlif yollarla edilə bilər. Oxatanlar axşam üçün tarix planlaşdıra, teatr və ya kinoya bilet ala bilərlər. Və ya dostlarınızla əvvəllər heç olmadığınız yerə gedin. Yaradıcılıqda və ya yemək bişirməkdə təcrübə edə, qarderobunuzu yeniləyə, eksotik tur ala bilərsiniz. Çərşənbə axşamı Oxatan yalnız dəyişikliyə doğru ilk addımı atmalıdır və o, peşman olmayacaq. Hadisələr onu götürüb aparacaq və daxili təşkilat onun səhv etməsinə imkan verməyəcək. Çərşənbə günü Oxatan barışmaz olacaq, ya hamısı, ya da heç nə. Məqsədi aydın görəcək, ona can atacaq və bu, həm özünə, həm də başqalarına qarşı tələblərində özünü göstərəcək. Oxatan bürcünün bütün gün ərzində özünü narazı hiss etməsi, ətrafındakıları tənqid və təşviq etməsi təəccüblü olmayacaq. Oxatan bürcü nöqteyi nəzərindən o, sadəcə olaraq işlərin yaxşı getməsini istəyir, amma ətrafındakıların nəzərindən istismar edir və əmr edir. Ancaq bu yanaşma sayəsində çərşənbə günü Oxatan həqiqətən çox şeyə nail ola bilər. Amma insanlarla münasibətdə deyil. Cümə axşamı vəziyyət Oxatan bürcünü bəzi planlarından əl çəkməyə məcbur edə bilər. Hər şeydən danışa bilərik, axşam üçün planlar, tətil, görüş, təmir. Bu baş verərsə, ulduz falı Oxatanlara bununla barışmağı məsləhət görür. Cümə axşamı nəyisə qurban verən Oxatan buna görə peşman olmayacaq. Zaman keçdikcə bu, onu məqsədinə yaxınlaşdıra və uğuru təmin edə bilər. Ancaq Oxatanların mütləq etməməli olduğu şey, problemlərindən başqalarına şikayət etməkdir. Unutmayın, insanların 90%-i sizin problemlərinizlə maraqlanmır, digər 10 nəfər isə sizin problemləriniz olduğuna sevinir. Cümə günü xəyallar və romantika Oxatan bürclərini mühüm işlərdən davamlı olaraq yayındıracaq, qərar qəbul etmələrinə və düzgün seçim etmələrinə mane olacaq. Bu, Oxatan bürcünün iş layihələri, satın almaları və şəxsi həyatına aid ola bilər, bəlkə də onun gələcək həyatı və ya səmimi münasibətləri. Əsas odur ki, bu seçimi etdikdən sonra Oxatan digər variantları unutmalı olacaq, ona görə də ulduz falı ulduzları onu müsbət və mənfi cəhətləri diqqətlə ölçməyə çağırır. Ancaq cümə günü uğurlu seçimin qaydası sadədir, ürək Oxatan nə edəcəyini, ağıl isə nə etməməli olduğunu söyləyəcək. Şənbə günü ulduz falı ulduzları Oxatanlara xəbərdarlıq edir ki, onunla planları arasında maneələr yarana bilər və bu maneələrin adı tənbəllik və passivlikdir. Sürüşmə hətta mövcud ola bilməyəcəyi göründüyü yerdə də yarana bilər. Oxatan bürcünün artıq həll olunduğunu düşündüyü məsələlər şənbə günü gözlənilməz dönüş ala və yeni səylər tələb edə bilər. Lakin bu, onun planlarının iflasa uğrayacağı anlamına gəlmir.
Sadəcə şənbə günü ox atan hər hansı bir işə həmişəkindən daha çox vaxt və enerji sərf etməli olacaq. Bazar günü ox atan heç vaxt güc mübarizəsini belə uzaqdan xatırladan münaqişəyə qarışmamalıdır. Ümumiyyətlə münaqişələrə qarışmamalısınız, xüsusən də bu münaqişədə. Ox atan qalib gəlsə belə sonda xəyali olacaq, məğlub olanlar sonda qisas almaq üçün fürsət tapacaqlar. Buna görə də ulduz falı ulduzları bazar günü ox atan bürcünə onlara qarşı deyil, ətrafdakılar üçün bir komandada oynamağı məsləhət görür. Xüsusilə hücumçu kimi yox, müdafiəçi kimi oynamağı yaxşı bacaracaq. Oğlaq bürcü. Bazar ertəsi Oğlaq bürcünün yaranan fikir ayrılıqlarını ləğv edə bildiyi gündür. Ətrafda mübahisə getsə belə Oğlaq ayıq, aydın düşüncəni qoruyub saxlaya və argumentləri ilə rəqiblərinə çata biləcək. Bazar ertəsi ətrafınızdakıların mübahisəli məsələdə arbitr olaraq Oğlaq bürcü seçə bilmələri təəccüblü deyil. Heç bir mübahisə yaranmazsa, insanlar onun məsləhətini həmişəkindən daha tez soruşacaqlar. Oğlaqlar danışıqlar aparmaq, lazımi insanların dəstəyini almaq və ya sevilən bir insanla səmimi söhbət etmək üçün diplomatik istedadlarından istifadə etməlidirlər. Çərşənbə axşamı Oğlaq bürcünün qətiliklə etməməli olduğu şey axşam evdə tək oturmaqdır. Həyat onu düzgün istirahət edə və əylənə biləcəyi bir yerə çağırır. İzdihamın qalınlığında, diqqət mərkəzində özünü suya ördək kimi hiss edəcək. Çərşənbə axşamı günü Oğlaq bürcünə ünsiyyət, cazibədarlıq və parlaq emosiyalar kimi keyfiyyətlər bəxş edir. Bunun sayəsində o, istənilən şirkətə və ya komandaya asanlıqla uyğunlaşacaq. Bürc ulduzları Oğlaq bürcünə çərşənbə axşamı bundan yararlanmağı, nəinki alovlu axşam keçirmək, həm də maraqlı tanışlıq etməyi məsləhət görür. Və ya bəlkə birdən çox. Çərşənbə günü Oğlaq bürcündə müstəqillik üstünlük təşkil edəcək. Başqalarının fikirləri onu ən az narahat edəcək. Oğlaq düzgünlüyünə və etdiyi hər şeyə əmindir. Bir tərəfdən belə bir münasibət ona işdə və qərar qəbul etməkdə kömək edə bilər, həm də mübahisələrə səbəb ola bilər. Ancaq kimsə onunla əməkdaşlıq etmək istəyirsə, mübahisə etməmək, əksinə Oğlaqdan məsləhət istəmək kifayətdir. Çərşənbə günü Oğlaq həvəslə müdrik mentor rolunu oynayacaq, onun təcrübəsini, dəstəyini və köməyini bölüşün. Cümə axşamı Oğlaq bürcündə daxili tarazlıq və pozitivliyinizi başqaları ilə bölüşmək istəyi hakim olacaq. Bunun sayəsində Oğlaq ona yaxın olanlara daha çox qayğı göstərməyə meyilli olacaq. Cümə axşamı o, kimisə qanadının altına ala, işlərdə və ya dostluq məsləhətlərində kömək edə və dinləyə bilər. Bununla belə, Oğlaq belə bir xeyirxahlıqdan uduzmayacaq. Ətrafındakıların minnətdarlığı Oğlaq bürcü həm başqalarının, həm də öz gözündə böyüdəcək. Cümə axşamı Oğlaq bürcündə daxili tarazlıq və pozitivliyinizi başqaları ilə bölüşmək istəyi hakim olacaq. Bunun sayəsində Oğlaq ona yaxın olanlara daha çox qayğı göstərməyə meyilli olacaq. Cümə axşamı o, kimisə qanadının altına ala, işlərdə və ya dostluq məsləhətlərində kömək edə və dinləyə bilər. Bununla belə, Oğlaq belə bir xeyirxahlıqdan uduzmayacaq. Ətrafındakıların minnətdarlığı Oğlaq bürcü həm başqalarının, həm də öz gözündə böyüdəcək. Cümə günü Oğlaq bürcünün ağlı və ürəyi uyğunlaşmayacaq. İstəklər onu inadla bir istiqamətə, məntiq və faktlar isə onu tamam başqa istiqamətə çəkəcək. Bu, cümə günü baş verərsə, ulduz falı Oğlaq bürcünə tələsməməyi məsləhət görür. Çox güman ki, nə seçsə də qərar səhv çıxacaq. Əsl qərar həm ürəklə, həm də ağılla verilməlidir. Lakin Oğlaq özünə güvənmirsə, o zaman başqa variantları axtarmağa dəyər. Şənbə günü Oğlaq bürcü üçün hər şey yolunda getməzsə, o zaman günahkar yalnız o olacaq. Gün onun üçün yaxşı fürsətlər vəd edir, lakin Oğlaq onlardan tam istifadə etməyə və ya ümumiyyətlə yanlarından keçməyə bilər. Bundan əlavə, Oğlaq bürcünün şənbə günü bir dəfə etdiyi səhvi təkrarlayaraq köhnə dırmıq üzərində addım atması ehtimalı var. Məhsuldar bir gün üçün Oğlaq istirahət etməməlidir. Onun uğurunun açarı işdə diqqətlilik, enerji və müsbət münasibətdir. Dolça bürcü. Bazar ertəsi Dolça bürcü üçün adi haldan daha çətin təşkil olunacaq. Lazımdır, sözü onun allergik olmasına səbəb olacaq. Çox güman ki, Dolça ona maraqlı olmayan məsələləri qeyri-müəyyən sonraya qədər təxirə salacaq və istədiyini edəcək. Dolça hələ də sevmədiyi bir işi görməlidirsə, o çoxlu səhvlər edə bilər. Beləliklə, bazar ertəsi Dolça üçün yeganə çıxış yolu onun marağını cəlb edən bir şey etməkdir. Yaxud istər-istəməz etməli olduğu işə maraq tapın. Çərşənbə axşamı Dolça bürclərinin əməkdaşlıq, dəstək, ortaqlığın sadəcə gözəl sözlər olmadığını özləri təcrübədən keçirmə şansı qazandıqları gündür.
Ola bilsin ki, çərşənbə axşamı vəziyyət elə olacaq ki, Dolçaya kömək göstərilsin və ya bəlkə də o, lazımi anda çiynini kiməsə borc verəcək. Hər halda, çərşənbə axşamı həyat ona ətrafında necə insanların olduğunu düşünməyə əsas verəcək. Və ya hətta kimə etibar edə biləcəyiniz və ola bilməyəcəyiniz barədə. Dolçanın enerjisi mühitində ətrafındakılar yalnız həsəd apara bilər, onun ulduz falına aktivlik, səmərəlilik və özünə inam kimi keyfiyyətlər üstünlük təşkil edir. Təəccüblü deyil ki, belə bir güc və güc yükü ilə Dolça sanki bir qucaqla ən çətin işlərə, köhnə dağıntıları təmizləməyə, yeni layihələrə, aktual məsələləri həll etməyə tələsirsə. Ulduzlar Dolça bürcünə inandırır ki, nə öhdəsindən gəlməsindən asılı olmayaraq, çərşənbə günü hər şey onun əlində həll olunacaq. Əsas odur ki, öz dəmir beton özünə inamınızla başqalarını çox qıcıqlandırmamağa çalışın. Cümə axşamı Dolça bürcü başqalarının onu gizli və ya açıq şəkildə manipulyasiya etməyə çalışdığını aşkar edərək təəccüblənə bilər. Dostlar, həmkarlar və hətta sevilən bir insan çətin ki, ən yaxşı niyyətlə belə Dolça bürcünə biraz əmr vermək fürsətini əldən versin. Dolça bürcünün özü kənar təsirlərə qarşı durmaqda həmişəkindən daha çətin olacaq. O, təşəbbüsü başqalarının öhdəsinə buraxmağı bacarır. Dolçanın bu halı xoşuna gəlmirsə, ulduz falı ona möhkəm olmağı, başqalarına yox deməyi və onların boynuna oturmasına mane olmağı tövsiyə edir. Cümə günü bugün Dolça bürcünə həyatın qızışdığı və Dolçanın yeni tanışlıqlar edə biləcəyi hər yerdə yaxşı fürsətlər təqdim edir. Gün ona ünsiyyətçilik və ünsiyyət asanlığı verir, ona görə də ulduz falı Dolça bürcünə cümə günü mütləq dünyaya çıxmağı məsləhət görür. Hansısa tədbirdə iştirak edin, kafedə oturun və ya sadəcə ziyarətə gedin. Cümə günü kiçik söhbətdə Dolça bürcü özünü bütün şöhrəti ilə göstərə biləcək. Şənbə günü Dolça əla diplomat olacaq və arzu olunarsa hər kəslə, həmkarlarla, dostlarla, rəhbərlərlə və hətta yad adamlarla ortaq dil tapa biləcək. Belə ki, əgər onun bir insanla bağlı incə sualları və ya şikayətləri varsa, ulduz falı ona söhbəti başqa günə təxirə salmamağı məsləhət görür. Şənbə günü Dolçalar öz hiss və düşüncələrini həm söhbətinə çatdıra biləcək və düzgün başa düşülmək üçün hər cür şansa sahib olacaqlar. Bazar günü ətrafınızdakılar problem və qayğılarının aslan payını Dolça bürcünün çiyinlərinə atacaqlar. Dolça onlara dəstək və kömək göstərməyə hazırdır, hətta bunun üçün öz işlərini də aparır. Bununla belə müraciət edənlər peşman ola bilərlər, Dolçalar problemlərini amansız təhlilə məruz qoyacaqlar, hisslərini heç əsirgəməyəcəklər. Onun sözləri məntiqli, lakin amansız olacaq. Beləliklə, bazar günü məsləhət üçün Dolça bürcünə müraciət edərək, həqiqətən bütün həqiqəti bilmək istəyib istəmədiyinizi düşünün. Yoxsa buna dəyər deyil. Bazar günü ətrafınızdakılar problem və qayğılarının aslan payını Dolça bürcünün çiyinlərinə atacaqlar. Dolça onlara dəstək və kömək göstərməyə hazırdır, hətta bunun üçün öz işlərini də aparır. Bununla belə müraciət edənlər peşman ola bilərlər, Dolçalar problemlərini amansız təhlilə məruz qoyacaqlar, hisslərini heç əsirgəməyəcəklər. Onun sözləri məntiqli, lakin amansız olacaq. Beləliklə, bazar günü məsləhət üçün Dolça bürcünə müraciət edərək, həqiqətən bütün həqiqəti bilmək istəyib istəmədiyinizi düşünün. Yoxsa buna dəyər deyil. Balıqlar bürcü. Bazar ertəsi balıqlar hansısa sistemin bir hissəsi olmaq istəyini hiss edə bilər. Komandaya uyğunlaşmaq, kollecə getmək, iş yerlərini dəyişmək və ya hətta evlənmək. Yəni balıqlar həyatda öz yerlərini düşünməyi bacarır və günəşdə layiq olduqları yerləri tutmaq üçün hərəkətə başlayırlar. Bu impulsa müqavimət göstərməyə ehtiyac yoxdur. Bugünkü planları qəbul edərək, balıqların zamanla sosial və ya karyera nərdivanında irəliləmək üçün hər şansı var. Çərşənbə axşamı balıqlar qeyri-mütəşəkkilliyə, unutqanlığa meyilli olacaqlar və təsadüfən, fərqinə varmadan hər hansı sərhədləri, ədəb, tabeçilik və ya başqasının səbr sərhədlərini poza bilərlər. Balıqlar yaradıcılıq və ixtiraçılıq nümayiş etdirə biləcəkləri istənilən işdə yaxşı olacaqlar, lakin konkretlik tələb edən məsələlərdə uğur şansları sıfıra yaxındır. Bundan əlavə, kiminsə isti əlin altına düşmək şansı var, ona görə də balıqlar çərşənbə axşamı günü ifrat olmaq istəmirlərsə, ulduz falı ulduzları onlara hər hansı bir prosesdən uzaq durmağı tövsiyə edir. Çərşənbə günü gözlənilməz çətinliklər balıqları ehtiyatsız tutmağa çalışa bilər, lakin yaxşı xəbər odur ki, onların öhdəsindən gəlmək üçün bütün şansları olacaq. Bürcün ulduzları balıqlara iradə gücü, çevik ağıl və inandırma hədiyyəsi kimi keyfiyyətlər bəxş edir. Bunun sayəsində istənilən vəziyyəti öz xeyrinə çevirə bilirlər. Axı, hər hansı bir şəraitin arxasında ən çox konkret insanlar dayanır və çərşənbə günü balıqlar insanlarla, hətta ən çətin olanlarla razılığa gələ biləcəklər.
Xüsusən də diplomatiya nümayiş etdirib iti dillərinə baxsalar. Cümə axşamı gün balıqları güclü fəaliyyətə meylləndirəcək, lakin işləri qarışdırmamaq üçün özlərini cilovlamalıdırlar. Cümə axşamı günü balıqlar üçün səhvə düşmək və xoşagəlməz bir səhv etmək daha asandır. Üstəlik, diqqətsizlikləri üzündən balıqlar barmaqları kimi bildikləri bir sualda sıfırdan belə səhv edə bilərlər. Ona görə də ulduz falı ulduzları onlara cümə axşamı istirahət etməyi və yaxşı dincəlməyi məsləhət görür. Yaxşı işlər gözləyə bilər, daha etibarlı olacaq. Cümə günü balıqlar adi işlərlə məşğul olmayacaqlar, uzaq gəzintilərin küləyi başlarında xışıltı verəcək. Bürc ulduzları onlara hələ uzaqda olsa belə tətillərini planlaşdıraraq biznesi zövqlə birləşdirməyi tövsiyə edir. Səyahət saytlarını gəzmək balıqlara cümə günü havasız bir evdən və ya ofisdən qaçmağa, zehni olaraq özlərini uzaqda yerləşən gözəl bir yerə daşımağa imkan verəcək. Bu, onlara gələcək üçün aydın bir məqsəd, güclü müsbət yük verəcək və gündəlik reallıqla barışmağa imkan verəcəkdir.